Vəfalı dostların başına dönüm. Vəfasız dostlara quş qoydum getdi. Bu haqda kiçik bir şeir də yazdım. Adını şaxtalı qış qoydum getdi. Qazmağa nə var ki qaza bilərdim. Mən də öz yolumu aza bilərdim. Adımı laf başdan yaza bilərdim. Yazmadım, yerini boş qoydum getdi. Nəfisdən yuxarı imkana lənət. Vicdanı olmayan insana lənət. Afiq, dur yıxıl yat. Şeytana lənət. Gəlmişdi cibinə daş qoydum getdi. Adam var ki şeytana daş atır, mən cibinə qoydum. Sağ ol Afiq müəllim.